Herkese salam, kanalıma hoş gelmişsiniz. Müğənni Rəqsanə İsmailova sosyal medya hesabında kızının ve oğlunun yepyeni video görüntülerini paylaşıb. Rəqsanə İsmailova kızının da mətbəxdə diyetik yemək hazırladığı video görüntüleri paylaşıb. Həmin görüntüleri sizlere təqdim edirəm. Videonu izleyip xoş sözlərinizi yazıb dəstək olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Deməli bu günlərim Mehrima, biz diyetadayıq və ona görə Mehrima bizim diyetetические yeməklərimizi hazırlayır. Скажите, пожалуйста, ты что готовила сегодня? Я куриную грудку. Ага. А как вы делаете? Ну, это молотком. Угу. Покажи, пожалуйста. Mən də rus dilində çıxdıyıram, bax. Mehrima, diyetalarda nə yeyirsən? Диетада не ешься? Это мало скажет. Почему? Утром Ну, ты что покушал? Утром? Ну, омлет, хлеб, черный хлеб. И огурцы, помидоры. И сыр. А днем? Днем буду кушать гречку и грудку. Без масла? Да. Сколько дней уже вы начали диету? Да. Молодцы. Hər vaxtınız xeyir olsun, mənim əzizlərim. Mən Nur Dent Klinikası haqqında artıq neçə dəfələrdir sizə informasiya verirəm. Və bu günlərimdə mən bura evladlarımı gətirdim. Onun üçün ki, baxdım ki, uşaqların dişlərində bəzi narahatçılıqlar var. Və mən də Yusif doktorla danışdım. O bildirdi ki, Rəqsanə xanım, təbii ki, körpə də olsalar, bunların dişlərinə qulluq mütləq şəkildə lazımdır. Və biz gəldik, müayinədən keçdik. İnşallah, qaşın dişlərində olan bu karislər, yəni duzlar, lazımsız dişlərin gözəlliyini itirən karisləri yığışdırmaq lazımdır. Qızımda isə arxa diş çox arxa tərəfdə olduğu üçün biraz önə çəkmək lazımdır. Onun üçün də plastinka səhv eləmirəmsə doktor dedi. Ondan istifadə etmək lazımdır. İnşallah gələn həftə və bu prosedurları həyata keçiriləcək. Mən bilmirdim ki, körpə uşaqların dişləri çıxanda ana əlinə marlanı dolamalıdır. Doktorun fikirlərinə qulaq asarsınız. Əziz körpələrimizin mamaları görün nə gözəl məsləhətlər verdi. Onları mütləq həyata keçirmək lazımdır. Bu arada bəli, körpələr olsa belə, yaşları az olsa belə mütləq şəkildə ildə 4-5 dəfə bu Nur Dent Klinikasına gəlmək lazımdır və doktorların yanında olmaq lazımdır. Hiç kim senden dönen değil. Tek seninle, tekçe senin. Bir ateşti sönen değil. Tek seninle, tekçe senin.